Salam, Real TV-də yazıcı Agil Abbasın profilidir. Agil müəllim, ad gününüzdə görüşürük və əvvəla icazə verin ad gününüz münasibətilə sizi təbrik edək. Sağ olun, təşəkkür edirəm özə. Allah şükür, tez-tez görüşürük. Tez-tez görüşürük. Agil müəllim, ümumiyyətlə, qələbəyə qədər olan Agil Abbas və qələbədən sonraki Agil Abbas. İki fərqli insan gözünüzün qabağına gəlirmi öz şəxsiyyətinizdə? Belədir də, Kamal müəllim. Əvvəla, elə həmən Agil Abbası, qələbədən əvvəlki ya sonraki. Amma təbii ki, qələbədən sonra biraz başqa cürsən də. Sən, yəni, sənin torpağın azad olunub, ən böyük bir hadisədir. Neçə yüz ildir biz həmişə torpaqlarımız işğal olunurdu və 30 ildir işğal altındaydı və indi tam bundan böyük sevinç, bundan böyük bir heç nə ola bilməz. Qürurumuz qayıtdı, şərəfimiz qayıtdı, hər şeyimiz qayıtdı. 44 günlük müharibədə bu böyük bir qələbə ordumuzun, xalqımızın və təbii ki, sərkərdəsinin, Ali Başkomandanın qələbəsi. Yəni, indi biraz fərqlisən, biraz artıq var. Mən ən böyük arzum Şuşanın Ağdamı, işğal olunan torpaq azad olunması idi. Mənim ən böyük arzum idi, buna da çatdım. Yəni, ta elə bir arzum yoxdur, amma indi başqa görsən arzular yaranırdı. Oranı yaratmaq, tikmək, qurmaq, oranı əvvəlki kimi görmək filan, bu başqa. Yəni ki, belə şeylər olur. Məsələn, mən ad günü keçirmirəm. Bizdə də 50 yaşımı keçirmişdim, dostlar məcbur eləmişdi. Yəni, keçirdə 50 yaşın olur, filan olur. Niyə keçirmişsiniz? Maraqlı, indi gəlmişəm, belə av-hava yoxdur burada. Hə, bir povestim var, mən orada yazmışam, evdə biz 8 uşaq olmuşuq. Deyirəm, heç atana bilmir ki, hansı uşaq hansı gündə olur. Bir il uşağın adını yadda, ad günü yadda saxlamalar, amma mənimki yadda qalırdı, aprelin biri idi. Amma heç vaxt deyir, ad günü keçirmirdi qəhrəmanım, yəni özümdə. Çünki nə Məhəmməd Peyğəmbərin nəslindən, nə də enişdənin, onun doğulub-doğulmamanın bu dünya şeyi yoxdur. Ona görə də ad günü onun üçün maraqsızdır, amma istər-istəməz 1 aprel olduğuna görə, aldatma günü olduğuna görə hamı bilirdi ki, mənim ad günüm. Bu mənada, amma 50 yaşımda ad günümü keçirdik, dostlar yığıldı, sənət adamları gəldilər. Heç məsələn gözləmirdim ki, məsələn gördüm Faiq Ağayev gəlməyəm ad günümə. Münasibətimiz var, bizim hörmətimiz var, gəldi. Özdə uçurmuş İstanbula. Təyyarənin biletini deyək, gedim, ağırdım, biz təbrik edeyim, sonra gedim. Yəni, belə dostlar filanlar gəldilər, bir ad günü oldu, bir ən gülməli də bir şey oldu. Bir dostum mənə həmən gün bir çox pahalı bir kostyum bağışlamışdı. Çox pahalı. Deyəsən, 800 dollar almışdı. Yaz kostyumu idi. Mən də bunu geyindim, getdim ad gününə də. Ad gününü açdım, xoş gəlmişsiniz və sonra bu yemək paylayan da yemək paylayır belə, dedəmə ehtiyatda ol, üstümə dağıdarsan. Durub başım üstündə, boş qabaş tutdu üstümə. Bütün pencək getdi, filan getdi, təzdən evdən getdilər, kəstüm getdilər mənə. O kəstüm də atıldı, amma o onu rəylə almışdı. Bu ilə keçirmirəm az günü, amma bu ilə gələ keçirdəydim də, bilsən, Ağdama getmişəm, Ağdamda oynamışam, evimizə getmişəm, həyətimizə getmişəm. Şuşada möhtərəm prezident tonqal qalıyıb. Şuşana azad olunub. Yəni, bu yaz başqa bir yazdı deyirlər. Mənə deyim sizə də, mənə 50 illiyimdə Ulu Öndər mənə 2 dənə ekskluziv üstündə adı Famleskov olan qələm bağışlamışdı. Bir dənə də saat. Saat bağışlamışdı 50 illiyimdə. Böyük cib saatıdır. Yalan olsun, bir 70 sandımetrədə zənciri var, belə cib. Qeyr-adi bir ekskluziv, üstündə də özünün baralyefi filanı saat, ekskluziv saat da onun üçün hazırlıqlar. Bağışlamış. O vaxt, həmən vaxt edilər ki, görəm bu saatin o bağışlanma anında, özü bağışlamamışdı, şəxsən özü təqdim eləməmişdi. Yəni, adından təqdim eləndə tam maraqlandı ki, görəm, bunun qiyməti neçə olar bunun? Dedim, mən bunun qiyməti yox deyə, bunun qiyməti idarə edin, nə danışsın? Və indi 68 yaşımdır, yenə möhtərəm prezidentdən aldım hədiyəni. Qarabağ azad elədi, Şuşada tonqalın yandırdı, Ağdamda getdim evimizə filan. Yəni ki, ən böyük hədiyəni yenə də möhtərəm prezidentdən aldım. Agil müəllim, tüfəng dediniz, o tüfəngdən ova çıxmışsınız. Mən ov sevən adamam, son vaxtlar yox, amma əvvəllər çox ov sevən olmuşam.
Hatta yazı da yazmışam Dalvadal gazette. Hele yaxşı ofçu olmamışam. Ofçuna biraz yopçu ola belə vurdum ha. Yo. Hele daha çok ne vurmuşsunuz? Daha çok ördek, turac. Aha. Orada qırqırol da vurmuşam. Daha çok balığa gitmeye hoşlanmışam. Dostlarla, Qədir Rüstəmovla. Ov yani hobbinizdir yoxsa necə? Yox, istirahətdir. İstirahətdir. Dünyada ovdan aldığın ləzzət qeyri-adi bir ləzzətdir. Söhbət quş vurmaqdan getmir. Sən saatlarla bir yabanda gəlirsən, tək olursan, yani ova bir yerdə gedirsən, amma hamamdan aralanır da, bildin mi? Yani bir yerdə olmursan. Bir-birindən 500 metr, bir-birindən 300 metr aralı dostlar paylaşır. Saatlarla gəlirsən, təmiz hava, fikirləşirsən, dünyanın fikirləşirsən. Balıq tutmaq daha gözəldir. Qədir ən çox balıq tutmağı xoşlayır. Balıq tutmaq, Qədir həmişə deyirdi ki, abi, o balığı düşürək tulağa, çəkir, elə bil fir çəkir, əmək deyir o balığı çəkir. O Qədir balıqı sevərdi, sonra da Qədir tutduğu balıqları gətirib qonun qonşuya paylardı, özünə iki dənə bəs eləyərdi də ailəsinə. Yani, hamısını tutalım, evdə sağlam, qonum qonşu yapar. Bir dəfə Qədirin ova gedəndə nə vurulmuşdu, nə tutulmuşdusa, heç də ofçuluğun qanunu uymuşdu. Birinci dəfə ova gedən adamı hədiyə edirlər ki, sən aparamısın. Sən apar. Deyirdi, o da dedi ki, bu balıqlar da apar. Dedim, belə balığa ne edirəm, dedi ki, apar qonşulara bağlayarsan. Siz Qədir Rüstəmovun adını çəkirsiniz. Və bizim belə mərhum, belə deyək, müəllimim və sizin də dostunuz, Aydın Dadaşov, Ağdamlılar çoxdur, məşhur Ağdamlılar. Amma üç nəfərin həmişə adını çəkirdi. Həmişə dərsdə deyirdi ki, Aygül Abbas, Qədir Rüstəmov və Rəmiş Ağdamın simalarıdır. Ağdam deyəndə mən bunları bilirəm. Niyə belə bax, bu üçlüyə düşmüşsünüz? Çox maraqlıdır. Bilirsiniz, üçümüzün xarakterində də bir-birinə oxşan cəhətlər var. Üçümüz də biraz qeyri-ad adamı, ipə-sofa yatmayan adamı. İpə-sofa yatmayan insansınız. Bəli, nə gəldi sözümüzü deyən adamı, ürəyimizdə saxlamalı, Qədir də elədi, Rəmiş də elədi. Ürəyimizdə saxlan döyülük, dostluqda da möhkəmik, yəni kimə dost deyirsə ondan möhkəmik. Yəni, belə bir xasiyyətlərimizdə və həm də mənim üçün dünyada Rəmişlə Qədir mənim üçün də kumirdir, qeyri-adi insanlardılar mənim üçün, mələkdirlər bunlar. Allah göydən göndərib yer üzünə ki, gedin, sən oxu, sən də barmaqlarından insanları ruhunu oxşa. Yəni, bu mənada ola bilə mənim həm bunlara sevgim. Onlardan çox yazmışam, çox yazıram, Qədirdən povest yazmışam, məqalələr yazmışam, nə qədər ilə. Son iki gündür ki, məqalə yazmışam Qədirdən. O cümlədən Rəmişdən ya filanla. Təbii ki, o onun fikridir. Amma məndən soruşsanız, Ağdam, nə deyirəm, Ağdam Xudu Məhmədovdur, Ağdam Rafiq Əliyevdir, Ağdam Şahmar Əhbəzadədir, Famil Mehdidir, Ədilən Ağdam. Sayaram da Ağdamda Zeynal müəllim vardı Ağdamda, Balamarks deyirdim. Zeynal müəllimdir. Ağdam belə bir yerdir. Özünüz haqqında avtobiografik əsər yazsaydınız bundan sonra, özünüzü nə dəqiqə yardınız? Səhvlərim var həyatda, günahlarım var həyatda. Konfidensial səhvlərdir, yoxsa nə vaxta bunları ictimailəşdirmirsiniz? Bəzi haqqında deyə bilirim. Yəni, çalışıram ki, etdiyim səhvləri düzəldəm. Günah eləmişəmsə, eləyirəm ki, Allah bağışlasın. Hakim bəy, təmənnalı dostlarınız çox olur, bir təmənnasız və yaxud bir ifadə edirəniz? Mənim özüm təmənnasız dost olmuşam və mənim də təmənnasız dostlarım çoxdur. Təmənnalı insanlar var, mən onları qınamıram. Mənim dediyim bir söz var. Onları neynəmişsiniz, silmişsiniz, yoxsa münasibətdə davam etdirmişsiniz? Heç var. Belə bir sözüm var amma. Belə bir söz deyirlər ki, gedirsən bir dostun yanına, işin düşüb də dara düşmüşsən. Deyir ki, heç xoş günündə mənə axtarmırdın. Mənim həmişə belə bir sözüm. Deyir, əbə, bura bax. Kaş hamının xoş günü olsun, heç mənə axtarmasın. Adam dostun yanına dara düşəndə gedəcək də, dara düşmüşəm, gəlmişəm, Aşatın yanına gedim. Mən bilirəm ki, sən dostumsan, gəldim sənin yanına da, Aşatın yanına gedməyəcək. Yəni, o sözü qəbul eləmirəm, dara düşəndə axtarsan mən. Gen gündə nə eləməsən, sən də mən neynirsən. Sən orada rahatsan, mən də bu tərəfdə rahatam da, indi rastlaşarı görürəm. Yəni, bu mənada o təmənnalı, mənim elə təmənnalı dostum yoxdur, tanışım ola bilər. Təmənnalı dostum. Təmənnalı dostlarınız yoxdur? Yoxdur. Çünki özüm də təmənnalı deyirəm. Dostlar nə təmənnalı? Oturasan, yeyəsən, söhbət edəyəsən, dərdləşəsən, bir yerdə səyahatə gedəsən, ya ova gedəsən. Ayrı nə təmənnə ola bilər dostlar? Dostluq, insanlıq, sevgi, sədaqət, mehribancılıq.
Agil müəllim, Məhəmməd Araz nə dərəcədə sizin yaradıcılığınıza, bir təfəkkürünüzə sonradan təsir etdi, bir qaynatanız kimi? Əvvəla deyim, bu qaynata söhbətin qoyaq qırağa. Amma hər halda bir ailə bağlı. Deyim də, yəni bir yerdə yaşamışıq. Nədir də, Məhəmməd Araz, mənim bir sözüm var, Atatürkün sözü deyir ki, mənim kəmirlərim, yəni sümüyüm, atama məxsusdursa mənim ruhum və hamısı ziyə göyalıbdır. İndi mənim də ya, deyək ki, atam, mənim atam da böyük ziyalı idi planında. Hətta ona zarafat da dərimdə. Mənim yəni kəmirlərimin atamdır, amma ruhum Məhəmməd Arazdır. Yəni ondan hələ ruhunuz cavanız, Məhəmməd Arazdır. Məhəmməd Araz məni yazıçı kimi qəbul eləyirdi. Maraqlı oxuyurdu, yazıçı kimi qəbul eləyirdi. Xanımım adətən elə, biraz xanımım həddindən az savadlıdır, o da biraz bir şey deyil adam, gəlir xanım biraz özündən savadsız olar, indi azından mənim xanımdan savadlıdır. Həm də rus dilini gözəl bilir, o mütaliəsi genişdir. Məsələn, elə məni yazışım, amma dolunu yazandan sonra dedi ki, sən yazısın. Doluya qiymət vermişlər. Dolu, romanın adını da xanımım qoyub, adını dolu xanımım qoyub. Dedik ki, sən indi yazsın. Yəni, ondan əvvəl bəlkə də doludan da mənim öz üçün də yaxşı əsər yazmışam, amma onunla şeylərdə. Məhəmməd Araz da mənim, nə bilim, bir dağda da, bir dağda. Və bir şey də deyim, mənim ətraf edəm. Məhəmməd Arazı sevənlər, hamısı məni sevir. Məhəmməd Arazın xətrinə. Mənim tək öz xətrimə yox. Məhəmməd Arazı sevənlər, hamısı məni sevir. Mənə Məhəmməd Araza görə çox hörmət eləyirlər. Çox bir problemim olanda elə bilim, Məhəmməd Arazın problemi kimi qəbul edib, həll eləyirlər. Başa düşdük, onun alətdir. Yəni, Məhəmməd Araz, həm də indi etiraf edeyim ki, Məhəmməd Arazdır da indi. Əlbəttə. Agil müəllim, 31 il öncə axtardığınız ədaləti tapmışsınız. Ədalət heç vaxt tapıla bilməz, mümkün deyil. Amma axtarmışsınız da, axtarmışsınız. Amma axtarır da, axtarır, axtarır. Bax, Agil Abbas ədaləti necədir? O deyil, mən deyim də sizə ki, bir dəfə yazmışdım ki, mən öləndən sonra gedəcəm cəhənnəmə, orada da ədalət qəzəti çıxardacaq. Çünki cənnətdə ədalət var, da orada mən lazım deyiləm, qəzət də lazım deyil. Amma cəhənnəmdə ədalət yoxdur, gən onu yandırırlar, bunu haqsutdurlar, onu filan illə, bunu əminə. Orada da bir ədalət qəzəti lazımdır ki, orada görə ədalət, cəhənnəmdə də ədalət yarada bilərik. Ədalət bilsin nədir? Çox böyük bir məfhumdur da, insanın və cəmiyyətin ədalət olmalı. Bir insanın öz ədaləti var da, ədalətli insan var. Amma əsas odur ki, ədalətli insanlar çox olanda cəmiyyət də ədalətli olur. Cəmiyyət ədalətli olmayanda insanlar da, ədalətli insanlar da çaşırlar. Yəni, mənim üçün budur, ədalətli cəmiyyət, ədalətli cəmiyyət olsun. Nizami də axtarım, nəyim, Sokrat da axtarım, Füzulu da axtarım, Ham axtarım, eləməyim, 2000 ildə axtarlar. Nətər tapsınlar, ədalətli cəmiyyət. Nətər tapsınlar, 30 ildə gəli verin məni, mənim torbamı işgəliyib, 25.000 dağıdır, 20.000 adamı qırıb, bütün abidələrimi dağıdır. 30 ildə bütün dünya deyir ki, şu bir görün, sürsat falan, nağıl danışır. Agil müəllim, millət vəkili olaraq, bax o söylədiyiniz fikirlər, səsləndirdiyiniz fikirlər baxımından, öz sözünüzü nə qədər kəsərli hesab edirsiniz, məhz o kürsüdə, millətin kürsüdə? Mən həmişə millətin kürsüdə sözümü deyən adamı, qoruq qaytağı da bilmərəm. Özdə heç vaxta mən çıxışımı yazmaram. Mən bədahətən danışarım. Oturum yazım ki, səhər bunu danışacağım. Elə şey olar. Səhər bunu. Mənə aid deyil də bu. Yəni bu, həm də mən yadçıyam filanam. Beynim başqa formada işləyir. Fikrimi deyirəm, çatdırıram. Yəni, kəsəri sözümü də deyirəm və axıracan da deyəcəm. Həm jurnalist kimi, yadçı kimi, həm də deyək ki, bir ziyacı, həm də dəmi kürsüdə. Son olaraq da Ağdaman bir neçə dəfə getdiniz, biz sizi gördük orada, necə oynuyordunuz və doğulduğunuz evə də getdiniz. Bəli, doğuldum evdə. Mən doğuldum ev bayatdır, Ağcabədə. Mənim 10 yaşımda köçmüş uşaqdı, amma atamın evi. Atanızın evi, hə. Bəli, həyatda. Bax, o yaşadığınız, uşaq vaxtı yaşadığınız ev, indi böyük qayıdış başlayıbdır. Bəli, özüm təmizlənmə. İndi onu tikəcəksiniz. Hökumət minalardan da təmizlənib bizim, bilirəm. Hökumət icazə verən kimi ki, yəni ora işçi qüvvəsi apara biləsən,
özünüz yani istəyirsiniz onu təzən bərpa eləyəsiniz. Əvvəl nə təhrid atamın eləyilə. Amma bu əvvəl bizim evimiz 6 otaq bir mətbəxtdən ibarət idi. Onu yox, 3 otağı tikəcək. Eyvan, bir dənə eyvan. Yani biz evi alanda o vaxt elə almışdı. Sonra artırmışdı. Artırmışdı. İlkin variantda nəsə eləmişdiniz. İlkin variantda nəsə eləmişdiniz. 3 otaqlı evimi, planımı, həyətimi, bir də ağaçlarımı əhmək istəyirəm. Bir dənə mən bizim adama köçəndə bizim bir Rus baş memar vardı, evi o tikib satırdı da, əlində imkan vardı. Həyətimizdə bir dənə ağaç çox idi. Bir təzə məhlə idi, ağaç çox idi. Mən o ağaçların bəzini öz kəndimizdən bu boyda pöhrələr gətirmişəm. Ya Ağdamda Kətral Tehnikon vardı, girirdim Oğruğunun həyətində. Nədir, iş görürdülər də, yəni ki, təcrübə. Təcrübə. Oradan girib çıxardırdım, oğruyurdum, gətirib həyətimizdə əkirdim. Bütün ağaçları bir fındıq ağacından başqa, onu atan zəkatalanın dəsini gətirməkmiş. Bütün ağaçları özüm əymişdim. Özünüz eləmişdim. Özüm əymişdim. Bizdə də nə ağac qalıb, o da gilas ağacı. Gilas ağacı. Əymişdim, həyətimiz gözəl bir həyətdir. İndi qoydum ağaçlarımıza ki, icazə verilən ki, birinci ağacı əhmək lazımdır. Təsərrüfatı, torpağı düzəltmək lazımdır filan. Sonra da evdə çəkik. Haqqı mənim, təşəkkür edirik. Mən sizə təşəkkür edirəm, məni bu yada sağlamışsınız. Bir dənə söz deyim imkanım varsa. Buyurun. Bir dəfə, neçə illər bundan əvvəl, Mirşahin mənim haqqında bir film çəkdim işte. O filmdə biz, mənim həyatımdır, mənim bağlıydı. Və filmdə belə qutarırdı ki, gedirəm, dolu filmi də orada çəkir, həmən səhər. Bəli, bəli. Orada bir yola belə daş çəkmişdilər. Bir metr hündürlüyündə. Yadımda da təxminən. Ki, bəs orada deyirəm ki, gəlin də, gəlin gedək Ağdama. Mən keçib gedirəm. Keçib və gedirəm, film elə qutarır. Orada belə bir söz demişdim. Bir dəfə oturub danışmışdı ki, Mişahinlə ki, gəl gedək oradan çıxaq gedək Ağdama. Etiraz alamət olaraq ki, niyə getmək, niyə azad eləm. Gedək Ağdama, nə olar, olar. Bir daha təşəkkür edirik və ad gününüz mübarək olsun deyirik. Mən sizə təşəkkür edirəm. Sağ olun. Real TV-də yazıçı Agil Abbasın profili idi. Salamat qalın.